Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Martın 15-i saat 00:10-dan 02:30-a dək ordumuzun mövqeyləri ateşe tutulub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Əzizli və Qara İman istiqamətlərində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun Yuxarı Ayrım və Daşkeçən rayonunun Astav yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə ateşə tutub. Bundan başqa Rusiya Süleymanlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Xocalı və Xocavənd rayonları istiqamətlərində yerləşən mövqeyləri də fasilələrlə ateşə tutulub. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.